Salam, hörmətli tamaşaçılar, Səs televiziyasında Əngəl Olmayaq adlı verilişimiz efirdədir. Xatırladım ki, Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Sosial Xidmətlər Agentliyinin sosial sifarişləri əsasında Sosial, İqtisadi və Ekoloji İnkişaf İctimai Birliyi əlilliyi olan şəxslərə diqqət və qayğının artırılması məqsədi ilə təbliğat kampaniyasının təşkil adlı müsabiqəni həyata keçirir. Əngəl Olmayaq adlı verilişimiz də məhz bu layihə çərçivəsində hazırlanıb. Studiyamızın qonaqları isə Azərbaycan Dillər Universitetinin dosenti, Sosial, İqtisadi və Ekoloji İnkişaf İctimai Birliyinin təhsil işləri üzrə eksperti Həqiqət Acıyeva və Mina qurbanlarının sosial-iqtisadi problemlərinin həllinə kömək İctimai Birliyinin sədri ekspert Məhməd Həsən Həsənovdur. Hər ikiniz xoş gəlmişsiniz. Təşəkkür edirik. Həqiqət xanım, ilk sualımı sizə ünvanlamaq istəyirəm. Siz uzun müddətdir pedagog kimi fəaliyyət göstərirsiniz, eyni zamanda QT-lərdə də fəaliyyətiniz var. Mən istəyərdim, əlilliyi olan şəxslərin təhsili ilə bağlı danışaq. Çox sağ olun, təşəkkür edirəm. Demək istəyirdim ki, əlilliyi olan şəxslər də bizim təhsildən kənarda qalmırlar. Onlara hər zaman bizim təhsil müəssisələrimizin qayğısı var. Yəni, demək istəyirəm ki, əlilliyi olan şəxslər bizim universitetlərdə də təhsil ala bilirlər. Onlar texniki peşə məktəblərinə üz tuturlar təhsil almaq üçün. Biz onların əl işlərilə yaxından tanış oluruq. Demək istəyirəm ki, bu əlilliyi olan şəxslər deyəndə biz onları kənarda, təhsildən kənarda saxlamırıq. Yəni, onlara kənardan əlil şəxslər kimi baxmaq istəmirik biz onlara. Eyni zamanda onlar da bizim cəmiyyətin eyni bərabər hüquqlu bir üzvləridir. Onlar da bizim digər tələbələrimiz kimi, digər vətəndaşlarımız kimi bu cəmiyyətdə onların da fəaliyyəti bizə mövcuddur və lazımı işlərdə onlar yerlərdə özlərini tuta bilirlər cəmiyyətdə. Demək istəyirəm ki, bizim götürək əlillərin, məsələn, bizim universitetin özündə əlil tələbələrimiz var. Biz onlarla dərs keçəndə ünsiyyətdə oluruq. Düzdür, onlarda bəzən, məsələn, götürüm, gözdən əlillər tutalım, götürüm, qeyd eləmək istəyirəm ki, çünki onlarda hissiyyat daha çoxdur. Məsələn, bizim digər tələbələrimizdən çox, biz dərsi izah eləyəndə onlar daha çox onu daha tez götürürlər, tez cavab verirlər. Amma bizdə, universitetdə, məsələn, kompüter sistemlərində o ünsal əlifba var, qabarıq şiriflərlə yazılan əlifbadır. O bizim kompüterlərdə yoxdur deyə, olmadığı üçün laboratoriyalarımızda biz ondan istifadə edə bilmirik. Bu baxımdan da bizim universitetlərdə tələbələrin sayı, demək olar ki, əlil tələbələrin sayı azdır. Amma biz onların sərgilərdə, digər yerlərdə əl işlərini görürük, onların təhsilinlə bağlı layihələrini görürük və çox sevinirik ki, onlar da heç də əlil olmayan vətəndaşlardan zəif deyillər. Məsələn, bizim xaricdən gələn qonaqlarımız olanda biz çox zaman o əlil olan vətəndaşları da dəvət edirik. Onların həmin o intervivlərdə iştirakını təşkil edirik. Sonra onların əl işləri var. Əl işləri, məsələn, toxuma işlərinə gələndə biz təhsil işləri çox zaman xarici ölkəyə gedəndə konfransa, seminara gedərkən bizdən xahiş edirlər və biz özümüz də təşkil edirik ki, gedəndə onların əl işlərini götürək özümüzdən. Çünki çox belə maraqlıdır. Necə, tutalım, o əlildir, görmür. Amma o naxışları, toxumaları hiss edərək toxuyur və bu bizim üçün böyük bir həm sevincdir, həm maraq kəsb edir ki, onlar necə bu hissiyyatı özlərində götürür və bunları bacarırlar. Məhəmməd Həsən müəllim, siz özünüz QT rəhbərisiniz, həm də ixtisaslı hüquqşünasınız, səhv eləməmsəm. Mən ilk öncə istəyərdim, əlilliyi olan şəxslərin hüquqlarından danışaq, onların eyni zamanda özünə məşğulluğu ilə bağlı məsələlərdə toxunaq. Çox təşəkkür edirəm dəvətinizə görə. Bilirsiniz ki, ölkəmizdə çox bir yaxşı ənənə var ki, əlilliyi olan şəxslərin işlə təmini. Son illərdə ümumiyyətcə əlilliyi olan şəxslər cəmiyyətdə özün bərabər bir təbəqəsi hiss eləyir. Ona görə ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin və ölkə başçısı Cənab Prezidentin də bunlar üçün yeni qanunlar və islahatlar paketi həyata keçirilir və hər zaman onların məşğulluğu, onların təhsili, onların ümumiyyətcə cəmiyyətdə özlərini qıraqda hiss etməməsi üçün bütün işlər həyata keçirilir. Həm qanunla tənzimləri, həm də ölkəmizdə vətəndaş cəmiyyəti, ondan bir neçə, belə deyək, elə olur ki, biznes strukturları da onlara yardımcı olur.
bayaq Həqiqət xanım dedi ki, onların əl işləri olur. Bəli, biz Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə neçə dəfələrlə şahid olmuşuq, o tədbirlərdə də iştirak eləmişik. Dekabrın 3-də əlillərin, beynəlxalq əlillər günü münasibəti ilə siz bilirsiniz ki, bu biz BMT-nin konvensiyasına qoşulmuşuq. Orada hər cür onlar üçün şərait yaradılır. Hər bir insanın orada fitri istedadı, əl qabiliyyəti belə deyək ki, aşkar olunur və onları həmin gün qayğı və diqqətində durur bütün Respublika. Belə deyək ki, başda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi olaraq. Onlar çox özlərin yaxşı hiss edir ki, biz yaddan çıxmamışıq, bu cəmiyyətin bir hissəsiyik. Əslində, bu layihənin də adı əngəl olmayandır. Əngəl olmayan insanlar həqiqətən də çox, belə deyək, mükəmməl qaydada cəmiyyətə adaptasiyasının özləri özlərində hiss edirlər və cəmiyyətə inteqrasiya edib və cəmiyyətin bir parçası və hətta cəmiyyətə töhfə verməyi də özlərinə götürən əlilliyi olan şəxslərimiz var. Bir neçələrini tanıyırıq biz. Bu günlərimi məşğulluğu onların daha vacibdir cəmiyyət üçün. Keçən illərimi özdə Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyində çox bir yaxşı bölgü var. Haradasa bir 750 min nəfərədən şəxsən əlilliyi belə şəxsi əlilliyi olan şəxsləri işə cəlb olunması. Onlar xanımlar var, orada bəylər də var. Onların hər birisinin öz profilinə uyğun hansı sənəti seçə bilirsə, bacarırsa onlar mal materiallarını təmin edirlər. Və bu il o ondan da artıqdır. Özünüz bilirsiniz ki, bu yaxınlarda bizim zəfər qələbəmiz idi. Dünən də təsadüf edir eyni vaxtda. Elə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi 500 nəfəri həmin ailələrdən və əlilliyi olan şəxslərin və veteranların və şəhid ailələrinin üzvləri həssas təbəqədən olansa 500 nəfəri işlə təmin etdi, onların mal materialların və kənd yerlərində heyvandarlıqla məşğul olanları təmin etdi. Bunun özü bir böyük göstəricidir ki, insanlar nə qədər bir-birinə yaxın və heç kəsə əngəl olmaq istəmir. Bu əngəl olmanın səbəbləri çoxdur. Yəni, biz yeni bir müstəqil devlətdik, başqa bir sistemdə idik. Həminki zaman Sovet devrində bir əlilliyi olan şəxsləri və valideynlər də çalışırdı ki, cəmiyyətə inteqrasiyasını görənlər, deyərlər ki, bu mənim ailə üzvümdür, bəs olmaz. Amma çox indi müstəqil devlətimizin bu indiki vaxtında gözəl bir firavan və qüdrətli bir zamanında hər bir zaman əlilliyi olan şəxsləri nəzərə alınıb və onların parlamentdə də qanun qəbul olunanda birinci olaraq əlilliyi olan şəxslərin hüquqları və onların cəmiyyətə inteqrasiyası tövsiyə olunur. Özünüz bilirsiniz ki, iş yerlərinin yaradılması zamanı da hər orada kubota var, limit var. Ondan aşandan, o kubotanı aşandan sonra təbii ki, kiçik müəssisə ola bilər, orada 50 nəfər olmaya bilər, aşa bilməz. Amma onun böyük hissəsində bu, çünki qanundur, əmək müfəttişliyi də həmin adamların orada işləmədiyini görəndə o müəssisəni cərməliyir. Təbii ki, o müəssisələrin də özünün belə deyək, bunu sevə-sevə etməlidir ki, o şəxsləri ora cəlb edir və onu işlə təmin eləyir. Və bu günlərimi cəmiyyətin ən həssas təbəqəsi olaraq onların işlə təminatı deməzdim ki, yüksəkdir. Amma qane edicidir bugünkü ayaqlaşma ilə devrək. Təbii ki, gündən günə həyat dəyişir, şərtlər dəyişir və onların tələbləri də dəyişə bilir. Və onlar yeni qanun paketlərində onlar üçün nəzərdə tutulan, əlilliyi olan şəxslər üçün yeni qanunlar həyata keçirəndə yeni-yeni, belə deyək də, həm müasir dünyanın belə deyək, dizayn olunmuş yeni modeli gətirilir ölkəyə və qanunlara tətbiq olur və onlar da istifadə edir. Amma bu günlərimi məşğulluq sahəsində də əlilliyi olan şəxslərin daha çox imkanlar açılır və elə olur ki, məsələn, təhsil sahəsində evə getmək, onlara təhsil vermək və iş sahəsində bu günlərimi bilirsiniz ki, 2013-cü ildən bəri müəyyən əlillik dərəcələri olurdu. Birinci, ikinci, üçüncü qrup, ikinci qrup, birinci qrup iş qabiliyyəti yox idi. 2013-cü ildən bəri ölkəmizin qanununda belə bir dəyişiklik oldu ki,
o insanları dərəcə ilə qabiliyyət məsələsi, iş qabiliyyətsiz yazılmasın, belə deyək, o arayışlarda, tibb arayışlarda. Artıq hər kəs öz qabiliyyətinə görə iş tapa bilir. Təbii ki, bu insan evdə otura bilər, kompüter vasitəsilə işləyə bilər, onlayn qaydada, məsələn, işlər təşkil edə bilər və öz mənfəətini də və öz ailəsini də dolandırar. Həm də elə bu götürüləndə bir ailə biznesi yarada bilir əlilliyi olan şəxslərimiz. Və bu günlərimi kifayət qədər ölkədə o sahədə işlər görülür və ölkənin cənab prezidentin də daimi diqqət mərkəzində olur əlilliyi olan şəxslər. Məsələn, indi biz, siz özü bilirsiniz, müharibə vəziyyətində olan bir devlətik və onların, məsələn, Qarabağda, Azərbaycanın bütövlük uğrunda döyüşən insanlarımızın onların maşınla təmin eləməsi, onları evlə təmin eləməsi və onları işlə təmin eləməsi və bu günlərimi çox sürətlə həyata keçirilir. Yəqin ki, mən əminəm ki, 2021-ci ildə yəni bizim əsas əngəlsiz bir problemsiz, belə deyək ki, cəmiyyətin bir hissəsi olması üçün daha çox işlər görüləcəkdir və ölkəmizin qanunlarında yeni dəyişikliklər, yeni elə bu yaxınlarda cənab prezidentin fərmanı ilə yaradılan yaşat fondu yaradıldı. Bunun özü həmin ki, insanlara, o təbəqədən olan insanlara böyük bir stimuldu ki, cənab prezident belə bir fərman verdi və onların həm iş prosesi öyrəniləcək könüllülər vasitəsilə və onları bir daha cəmiyyətə inteqrasiyası və məşğulluğuyla təmin olunması. Hüquqi cəhətdən deyəndə ola bilər ki, hansısa bir əlilliyi olan şəxsimiz evdə olsun, özünə qapılsın və öz hüquqlarını bilməsin. Amma qətiyyən bu günlərimi internet dünyasıdır və hər kəs... İmkanlar daha genişdir. Texnika belə deyək ki, aləm onun evindədir, öz yanındadır. Bəli, və elə bir adamlar olur ki, görürsünüz ki, heç həqiqətən də fiziki məhdudiyyəti yoxdur, amma hüququn bilmir. Amma bizim bu günlərimi fiziki məhdudiyyəti olan şəxslərimiz həmin insanlara yardımçı olur. Məsələn, onların içində vəkil olan da var, onların içində müəssisə rəhbəri də var, ondan sonra çox-çox da, belə deyək, cəmiyyətimizin hər bir sahəsində də inteqrasiya edib işləyirlər və öz ailə biznesini də qura bilir və ailəsini də dolandırır və özü də cəmiyyətin və dövlətimizin bütün tədbirlərində yüksək səviyyədə iştirak edir. Məsələn, əlilliyi olan şəxslərə pulsuz hüquqi xidmətlər göstərilmir bu və QHT-lər tərəfindən və yaxud da nazirlik tərəfindən? Nazirliyin də bu günlərimi var. İndi bu yaxın günlərdə də psixoloji bir yardım, pulsuz və yeni müharibədən qayıdan insanlar üçün onları belə deyək, həm onlayn vasitəsində, həm də lazımı qaydada evlərə getmək. İndi özünüz bilirsiniz ki, pandemiya devridir deyin. Bu qaydaları qoruyaraq onlara psixoloji və onları yardımlar göstərir. Bəli, müəyyən zamanlarda pulsuz hüquqi yardımlar olur. Bir də Azərbaycan Respublikasının Prezident yanında Dövlət Dəstəyi Şurasının layihələri olur. Həmin layihələr çərçivəsində bəli, pulsuz hüquqi yardımlar daim həyata keçirilibdir. Ümumiyyətcə, şuranın məqsədindən biri də elə bu tipli insanların daim diqqət mərkəzində qalıb layihələri həyata keçirir və müəyyən ixtisaslaşmış QHT-lər bu sahədə layihələr həyata keçirib, onlardan daimi pulsuz hüquqi maarifləndirmə, psixoloji maarifləndirmə, ondan sonra onların iş axtarılmasında bütün məsələlərdə pulsuz yardım eləyir. Bəli. Həqiqətən, əlilliyi olan şəxslər, yəni tələbələr, hansı ki universitetdə təhsil alır, onlar üçün xüsusi güzəşlər vardırmı? Tətbiq olur bu. Bəli, çox sağ olun. Deməli, bizim düzgün buyurduz ki, bizdə əlilliyi olan şəxslər üçün digər şəxslərə nisbətən onlarda bizdə çox, necə deyilər, imtiyazlar var. İmtiyazlar var. Onlara, məsələn, indi bayaq Həsən Məmməd müəllim qeyd elədi. Mən ora qayıtmaq istəyirəm ki, onların bəzən universitetə gəlməsi üçün yol hərəkət qaydalarında onlara mane olurdu. Amma indi sosial şəxslər, artıq onlar da demək olar ki, bu zamanın gedişatı elə oldu ki, gətirib öz yoluna qoydu. Artıq onlar aradan qaldırmaq üzrədir demək olar ki. Bəli, bizdə universitetdə məsələn bir götürəndə əlillərə qarşı həm tələbələrin, həm rəhbərliyin qayğısı və yardımı var onların. Bayaq qeyd elədiniz ki, təhsil naziri Məmməd müəllimin söhbətində qüvvətli olaraq deyim ki, QHT tərəfindən dediniz bir də. Biz təhsil naziri tərəfindən də əlilliyi olan tələbələrə, məsələn, yardımlar olunur, onların içində də fərqlənənləri olur.
Məsələn, həvəsləndirmək üçün kimisinə kompüter, mobil telefonlar, bunlar hədiyyə kimi olunur və bunun sayəsində artıq baxırsan ki, o biri ərlilərdə o kampaniyaya layihəyə qoşulur ki, iştirak eləsinlər və nəsə əldə eləsinlər. Rulanırlar. Bəli, həm həvəsləndirmə kimi. Bir də GHT olaraq mən Veteran Qadınlar Şurası var, GHT kimi. Hı-hı. Veteran Qadınlar Şurası, GHT Birliyi. Onlarla birlikdə də mən əlavə bu GHT-dən başqa iş yaparmışıq. Biz evlərə gedirik. Yeni, indi təzə olan bizim əllərimizdən başqa, əvvəlki əllərimizə də baş çəkirik. Yəni onlara həmi mənəvi cəhətdən, həmi olur ki, maddi cəhətdən də. Bayaq soruşdunuz ki, bəzi şey intizar olur mu? Bəli, olur. Həm dövlət tərəfimizdən, həm də bizim özümüzün, öz qurumlarımız tərəfindən fərdi yardımlarımız olur. Yəni. Həqiqət qəmiz, fərqlənən tələbələrimiz var, 50 olan şəxslərdən söhbət ki, digər tələbələrdən daha aktivdirlər, bəli, daha fəallar. Bəli, bir nümunə çəkə bilərim. Həqiqətən, mən bir nümunə çəkə bilərəm. Yəni, gözdən 50 olan, əslində biz bunun demək ki, düzgün deyil. Amma qeyd eləmək istəyirəm ki, onlarda hiss etmə qabiliyyəti o qədər güclüdü ki, məsələn, biz dərsə keçəndə mən xaric dil müəlliməsiyəm, alman dil müəlliməsiyəm. Biz dərs keçəndə onlar daha tez götürür və hiss etmə qabiliyyəti daha çoxdur onlarda. Məsələn, bir dəfə tələbiyə deyəndə artıq onlar götürürlər. Amma o birilərinə 2 dəfə, 3 dəfə deyirsən, baxırsan, sözü götürmür. Məsələn, bəzən deyirsən ki, dili bilmir, gözü görmür tutalım, yaxud başqa bir qüsuru var. Yəni əngəli var, amma biz çalışırıq ki, o əngəlləri heç vaxtdan hiss etməyək və o dərs zamanı da hiss olunmur, tələbələrimiz də bunu hiss etmək istəmir. Amma onların cavabı demək olar ki, heç də digərlərindən geri qalmır. Hətta olur ki, onları hiss eləyir də. Yəni bizim o fiziki cəhətdən sağlam olan tələbələrimiz bəzən baxırsan ki, utanc hissi keçirirlər ki, yəni onlar bizdən daha üstün cavab verirlər. Onlar, mən, bu qəbildən o insanlar, yəni tanıdığım belə dostlar da var, tanışlar da var. Daha inatkardılar sanki. Həqiqətən, həm inatkardır, həm sadiqdirlər, həm mübarizlər onlar. Bəli. Məhəmməd Həsən müəllim, bölgədə yaşayan, əlli olan şəxslərə əl çatanlıq var mı? Və yaxud da onlar hansı bir, deyək ki, bir məsələ olanda qeydələrə və yaxud da nazirliyə müraciət etmə imkanları var mı? Onlar üçün qaynar xətt nəsə belə? Bəli, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində daimi qaynar xətt var. Həm onlayn ora müraciət eləyə bilərlər, həm də zənglər vasitəsilə, həm də yerlərdə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin filialları vasitəsilə bu insanlar, həm də icra hakimiyyətinin də burada rolu olur. Çünki onlarda da bir, belə deyək ki, bir qol daimi vətəndaşlarla kimsəsiz, ondan sonra ailə başçısını itirən, ondan sonra məhdudiyyəti olan insanlarla daimi ünsiyyətləri olur və onların edə biləcəyi olmayanda artıq Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin yerli şöbəsinə məlumat verir və onlar birbaşa Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin özünə məlumat verir və onların belə deyək, öz həllini tapır. Amma mən bundan da əlavə deyim ki, mən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyində 2 dəfə belə deyək də, 4 il dalbadal İctimai Şuranın üzvü olmuşam və elə əlilliyi olan şəxslərimizin məşğulluq məsələsi ilə bağlı daimi biz gündəmdə saxlamışıq və biz bölgələrdə çox, belə deyək ki, nəinki paytaxtda, bölgələrdə əlilliyi olan şəxslər daha məşğulluq proqramlarına, daha hüquqlarını bilmək, daha cəmiyyətlə, daha ünsiyyətə çox şey. Biz orada monitoring eləyən zaman çox yaxşı nəticələr görürük ki, əlilliyi olan şəxslər heyvandarlıqla, ondan sonra bu maşın yumaq üçün aparatlar, məsələn, elə insan var ki, bir fiziki hissəsi də yoxdur, amma eləsi var ki, başqa sahəsində, belə deyək ki, məhdudiyyəti, dülgərli sexləri, məsələn, xanımlar gözəllik, şirniyyat, yəni çoxdur da şaxəli, yəni o limitdə olan nə qədər ki, o məşğulluqdan istifadə edə bilərsən, şərtlər var. Məsələn, Bakı şəhərində heyvandarlıq çətindir deyil, başqa şeylər var, məsələn, o gözəllik salonu, dediyimiz, elində deyil, moyk aparatları dediyimiz, ondan sonra şirniyyatdır, gözəllikdir, sonra dülgərlikdir, belə deyil, xarratlıqdır, bunlar daha çoxdur, amma rayonlarda heyvandarlıqdır ən çox təşkil edən, düzdür, kişilərdə, qadınlarda da bərbərlikdə o gözəllik salonları var. Çox yaxşı uğurlu nəticələrdir. Ona görə də ki,
Keçən illərimi bizim indi həmin bu layihənin belə deyək ki, rəhbərliyi, ondan sonra təşkil edən nazirlik beynəlxalq təşkilatlara da müraciət eləmişdi. Dünya Bankının da ondan sonra bir neçə təşkilatların iminli BMT-nin də burada əlilliyi olan şəxslərə köməklik, layihəyə yardımı həyata keçirmək, onlara təlim keçmək və onlar cəmiyyətdə özün tapmaq və öz işin qurmaq. İndi bu illərimdə o davam edirdi. Ondan sonra Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin onların istirahətini təşkil eləmək, asudə vaxtın, idman məsələləri də ortaya gəlirdi. Məsələn, onların bir neçə federasiyaları var, görürsən. Həm Paralimpiya Komitəsi var, bizim əlilliyi olan şəxslərimiz o olimpiyada iştirak edirlər və ölkəmizə qızıl medal gətirirlər. Bir neçə insanlar tanıyıram ki, mən yaxından və onların tədbirlərində onlarla daha ünsiyyətdə oluruq. Yəni bizim sahəmiz elə bir sahədir ki, QHT olaraq, vətəndaş cəmiyyəti olaraq, onların daimi ünsiyyətdə oluruq və onlarla işləyirik və onların lazımı belə deyək, istəklərin əmək nazirliyinə mi, ondan sonra icra hakimiyyətinə mi çatdırmaqda bir körpü rolu oynayırıq. Bu günlərimi qane edici olmasa da, amma ona bərabər bir iş gedir ölkəmizdə. Məhəmməd Həsən müəllim, əlilliyi olan şəxslərə sözsüz ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən, onun tabeliyində olan qurumlar tərəfindən dəstək göstərilir, qayğı göstərilir. Özünün məşğulluğuna bağlı özəl sektorda vəziyyət necədir? İş adamları, bu insanları, bu qəbildən olan vətəndaşlarımıza necə dəstək olur? Deməli, özünüz də bilirsiniz ki, məşğulluq proqramı bir neçə ildir də yenidir. 4-5 ilin belə deyək ki, modelidir bizdə. Amma son 3 ildə gətirək belə deyək ki, Sahil Babayev Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri olandan bəri məşğulluq proqramı daha da inkişaf edib. Cəmiyyətin bütün spektruna belə deyək ki, sirayət eləyib və orada bütün vətəndaşlarımız bu xidmətdən yararlanır. Amma o demək deyil ki, biz hansısa vətəndaşın ora qanunsuz, bu məsələlər də var. Məsələn, bir neçə il bundan qabaq düzdür, cəmiyyət nöqsansız olmur. Əlbəttə ki. Cəmiyyət varsa nöqsan da var, amma biz o saatlarımı, insanlarımız varsın, görsən ki, əlilliyi olan şəxsdən çox, olmayan şəxslər deyir ki, inamsız yanaşırlar proqrama. Çünki biz proqramı sifdə başlayanda, bəli, sağdan soldan bu proqrama müdaxilələr var idi. Amma son 2-3 ildir ki, qətiyyən bir müdaxilə mümkündür. Tam şəffaf. Çünki bir neçə dəfə belə deyə filtrizasiya olunur, monitoring olunur və o insanların durumu, ailənin gəliri və necə bu proqramda iştirak eləmək. Çünki təlimlərdə gəlib elə adam var, adını yazdırır və təlimlərdə iştirak eləmir. Qeyri vətəndaşlarımız da, ondan sonra əngəlli olan insanlarımız da, amma çox qürur vericidir ki, bu əngəlliyi olan insanlarımız daha çox maraqlıdırlar ki, o təlimlərdə iştirak eləsin, onu mənimsəsin və həyata keçirsin. Məsələn, bu günlərimi əlilliyi olan şəxslərimiz var, bəyək Həqiqət xanım dedi, rəsm festivalları keçirilir və sərgi təşkil olunur, satışı təşkil olunur. Məsələn, bir neçə il bundan qabaq ölkəmizdə diplomatik korpusların nümayəndələri gələrdilər, onu alardılar. Məsələn, bizim nazirliyin elə özünün bir yaxşı təşəbbüsü var idi ki, kiçik hədiyələr o başqa ölkələrdən gələn bura tədbirlərə oradan təşkil olunurdu ki, o vasitə ilə ki, bunlar satış həyata keçirsin və olsun. Biznesmenlə sahəsində də olanlar var idi. Bizim keçən illərimi Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bir çox tərəfdaş tapmışdı bu sahədə və müraciət edirdi bütün tədbirlərdə ki, bu insanlara kim ki iş təşkil edəcəksə, onların dövlətin qarşısında da məsələ qaldırılacaq ki, bu insanlara güzəşt olunsun ki, həmin insanların məsələn müəyyən belə deyək də insarçılıqdan uzaq o məsələlər də həyata keçirilsin ki, o insanlar orada iştirak eləsin. Artıq ona doğru xeyli işlər gedibdir. Məsələn, bayaqlarımı Həqiqət xanım dediyi kimi o yol məsələləri, nəqliyyat məsələləri, məsələn biz bunu başqa ölkələrdə görərdik. Amma bu günlərimi bizim yeni tikilən metrolarımızda birbaşa onların liftlə yendirilməsi, qatarlara mindirilməsi və yerüstü keçidlərimizdə artıq liftlər həyata keçirilir. Məsələn, panduslar ümumiyyətcə yox dərəcəsində idi. Amma bu günlərimi
keçidlərdə, metrolarda, başqa marketlərdə, böyük ticaret mərkəzlərində payımı pansutlar quraşdırılır və gözdən əlilliyi olan şəxslərimizin daha orada istifadə eləməsi. Siz bilirsiniz ki, gözdən əlilliyi olan insanlarımız daha həssas olur, yəni onun görmə qabiliyyət məsələsi. Amma onların hərəkətinə də xeyli işlər gedir. Məsələn, artıq müəyyən parklar yaradılır, fiziki qüsuru olan insanlarımız orada hərəkət etsin. Məsələn, Sovet devri var idi bu Kırımda, birbaşa yaradılmışdı ki, orada əlilliyi olan şəxslərin müalicəsi işi. Girirdin o şəhərə, elə bilirdin ki, həqiqətən bir başqa aləmdəsən və insanlar, bizim ölkədən də gedənlər var idi oraya. İndi artıq bizim büdcəmiz, Əmək və Əhalinin Sosial Təminat Nazirinin yeni-yeni təşəbbüsləri həmin bizim vətəndaşlarımız da bundan bəhrələnib və cəmiyyətə əngəlsiz olduqlarını sübut eləyəcəklər. Mən veriliş başlayanda tamaşaçılar üçün xatırlatdım ki, bizim verilişimiz Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin dəstəyi ilə hazırlanan layihə çərçivəsində biz təqdim edirik tamaşaçılara. Həqiqət xanım, bu cür maarifləndirici layihələrin, verilişlərin hazırlanmasını necə dəyərləndirirsiniz? Sonra bu sualla bağlı sizin də fikirlərinizi demək maraqlı olar. Nazirliyin həyata keçirdiyi bir layihəni biz də dəstəkləyirik. Həqiqətən də həyatda biz tez-tez rastlaşırıq bunlarla. Məsələn, onlar baxırsan ki, işə qəbul olanlar, iş məşğuliyyətlə. Məsələn, əgər ailədə biri, ta ki, valideyn bu işlə məşğuldursa, ona rahatçılıq yaradılıbsa, onun övladı tutalım, haradasa bir başqa evdə mi, yaxud baxçada başqa bir yerdədirsə, artıq bunlar bir-birinlə əlaqəli olur. Yəni ki, vaxt baxımından da onlar vaxt udmuş olur, həm də ki, əgər çöldə bu əlilin biri işləyib, nəsə əldə maddiyyətdən əldə nəsə qəbul edib gətirirsə, demək bu ailəyə də xeyri var. Mən bir şey etiraf edeyim ki, GHT təşkilatının rəhbərləri tez-tez belə layihələr keçirir və biz də ekspert olaraq bu layihələrdə iştirak edirik və şahidə olduqlarımız çoxdur ki, yəni onlar bu layihələri keçirdikcə onların həm valideynlərinə, həm yaxınlarına, özlərinə bunların xeyri var, üstün cəhətləri var. Və mən təşəkkür edirəm Nazirliyə və həm də ki, bizim prezidentimizə ki, bu əlillər üçün həddindən artıq imtiyazlar yaradıbdır. Yəni, bu da o deməkdir ki, biz həmin əlillər özləri üzərində düşünürlər ki, biz artıq heç kimə əngəl deyilik, heç kim üçün yararsız deyilik. Bizim də özümüzün bu cəmiyyətdə öz rolumuz, öz inkişafımız var və öz sözümüzü deyə bilirik. Yəni, kiməsə mane olmuruq. Yəni, onlar əvvəllər bəlkə də çəkinərdilər ki, biz artıq əlilik ictimaiyyət arasından çıxmağa, amma artıq bu onlarda demək olar ki, yox dərəcəsindədir. Aydındır. Məhəmməd Həsən, mən sizin də fikirlərinizi alaq, sonra verilişimizi yekunlaşdıraq. Həqiqət xanım bayaqlarımı dedi, mən verilişin ortasında gedən zaman dedim bu layihələr haqqında, bu bir sosial çarxdır. Amma bir neçə illərdə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri ölkəmizin demək olar ki, bütün regionlarında əlilliyi olan şəxslərin, bağça tipli belə deyək də, onların orada təlimi ilə məşğul bu layihələr vasitəsilə. Amma bu layihələri əsas məqsədi də budur ki, Nazirlik özü həyata keçirmir. Çünki bu beynəlxalq təcrübədən yararlandılar ki, Nazirlik, bunu QHT-lər həyata keçirsin. Və bunu da belə deyək də, hər QHT verilmir. Orada tender elan olunur, o sənədləri sənədləşdirmə və bütün simiyyata xərcləri və bütün iş qrafiki və insanların peşəkarlığı da buna sirayət edir ki, onlarla necə işləyəcəkdir. Və həmin xanım dediyi kimi, həqiqət xanım dediyi kimi, o insanların evdə onlara qulluq eləməsi və valideynlərin də bilirsiniz ki, bu tipli insanlar çox həssas olur və hərənin bir formada xəstəliyi olur və onlara qulluq edir və ailə gəlirindən geri qalırlar və onların aldığı pensiya ilə eləsi var ki, 18 yaşına çatanadan pensiya alır və yenidən bunlar belə deyək, tibbi müayinədən keçirilir və qruplara ayrılır və çox çətinlik əmələ gətirirdi. Yeni qanunla bu QHT-lərə həvalə olunandan sonra, bu layihələr həyata keçiriləndən sonra ailələr səhər-səhər uşaqların gətirib həmin müəssisədə qoyurlar, baxca kimi. Və götürür, bunun bir üstünlüyü oradadır ki, həmin uşaqlar baxcada başqası ilə sıxıla da bilərdi və
və ayaqlaşmaya bilərdi. Amma burada artıq özünün dostlarını tapır və özünün həm yaşıdları ilə birgə və onlara xidmət göstərən, ondan sonra belə deyək ki, müəllimə rolunda deyək və onlarla dil tapır. Və burada logoped işləyir, burada psixoloq işləyir, hər burada Down sistem xəstəliyi olanlar var. Çox çətindir onlarla işləmək və valideynlər iş tapıb özünə evə belə deyək, öz ailə təminatı yarada bilir və bu çox böyük belə deyək, ağırlığı götürdü ortalıqdan və nazirlik də bu təcrübədən istifadə edərək bunu genişləndirdi. Bu il pandemi ilə bağlı mən belə düşünürəm ki və məlumatım var ki, sosial çatlara üstünlük verirlər. İnşallah bu bəla da üstümüzdən götürürlər. Bu bir daha genişləndiriləcəkdir. Həm də ki, bilirsiniz, nazirliyin böyük funksiyası var. Çünki Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ülkədə bir nömrəli, belə deyək də, onurğa həyata, sütununu həyata keçirir. Çünki bütün vətəndaşlarımızın burada maraqları təmin olunur. Bir neçə təbəqə burada həyata keçirilir ki, onların pensiya islahatı məsələsi var və bunların cəmiyyətdə hansı rolu var, çox çətindir, ağırdır. Ona görə də QHT-lərə müraciət olunur. Amma mən orada Nazirliyin nəzdində bir sosial xidmətlər agentliyi var. Çox bu cür layihələrə rəhbərlik eləyirlər və zamanında, vaxtında insanlara, fiziki məhdudiyyəti olan insanlarımızı daha da cəmiyyətimizdən kənar düşməməsi üçün daimi yenilənən layihələr və proqramlar həyata keçirir və cənab prezident də daimi hər il elə vaxt olmur ki, cənab prezidentin əlilliyi olan şəxslərlə bağlı fərmanı olmasın. Bu elə əslində birbaşa bizim əlilliyi olan şəxslərimizin cəmiyyətdə birbaşa özünün cəmiyyətin bir hissəsi olması üçün böyük bir stimuldur. Biz çalışırıq ki, bir vətəndaş olaraq, hələ bir ekspert olmayaraq, qeyd rəhbəri olmayaraq, bu insanlarımız özünə qapılıb evdə qalmasın. Bizim məqsədimiz cəmiyyətə bu insanları təqdim eləməkdir. Mən layihənin məqsədindən də görürəm ki, layihənin adı əngəl olmayaq. Çünki bu insanlar da əngəl olmaq istəmir. Birinci valideynə, birinci cəmiyyətə və bir özünə belə qapılmamaq üçün əngəlsiz bir həyat istəyirsə, biz çalışmalıyıq ki, onları əngəlsiz həyata adaptasiya eləyək və biz də onların yanında olaq və dövlətimiz də yanındadır. Biz hər zaman belə layihələrin təqdir edirik ki, daimi həyata keçirilsin. Aydındır. Mən sizin hər ikinizə təşəkkür edirəm. Çox sağ olun, vaxtlarınız, studiyamıza gəldiniz. Maraqlı söhbət oldu. Və mən tamaşaçılara bir daha xatırladım ki, siz Səs Televiziyasında Əngəl Olmayaq adlı verilişə baxdınız. Studiyamızın qonaqları isə Azərbaycan Dillər Universitetinin dosenti, Sosial İqtisadi və Ekoloji İnkişaf İctimai Birliyinin təhsil işləri üzrə eksperti Həqiqət Hacıyeva və Mina qurbanlarının sosial iqtisadi problemlərinin həllinə kömək İctimai Birliyinin sədri ekspert Məhməd Həsən Həsanov idi və bir daha xatırladım ki, Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Sosial Xidmətlər Agentliyinin sosial sifarişləri əsasında Sosial İqtisadi və Ekoloji İnkişaf İctimai Birliyi əlilliyi olan şəxslərə diqqət və qayğının artırılması məqsədi ilə təbliğat kampaniyasının təşkil adlı müsabiqəni həyata keçirir. Məhz bu verilişimiz də Əngəl Olmaq adlı verilişimiz də bu layihə çərçivəsində təqdim olundu. Sağ olun, salamat qalın.